Sabahınız xeyir olsun, əziz tamaşaçılarım, sevimli tamaşaçılarım, daimi tamaşaçılarım. Ekran qarşısına xoş gəlmişsiniz, sabahınız xeyirli olsun. Əlbəttə ki, bayrama çox az bir müddət qalıb və bizim studiyamızda da maşallah görürsünüz ki, həm studiyamız çox gözəldir, həm də çox gözəl bayram havası var. Yeri gəlmişkən, bu gözəlliklərə görə əlbəttə ki, mən təşəkkürlərimi bildirməliyim. Kimə? Demək, Ağ Çiçəyimin təşəkkürümü bildirmək istəyirəm bu gözəlliyə görə və əlbəttə ki, bu milli ornamentlərə görə, bu süfrəyə görə, nə bilim, orada gördüyünüz hər bir şeyə görə də əlbəttə ki, Mimareli, şəxsən Məryəm Əliyevaya təşəkkür bildirmək istəyirəm və əlbəttə ki, görürsünüz ki, neçə gündür artıq mən milli gözəl geyimləri geyinirəm. Bu gözəl geyimlərə görə də Bakı Milli Geyimlər Evinə minnətdarım bildirmək istəyirəm. Şəxsən Könül xanıma çox sağ olun və əziz tamaşaçılarım, istəyərdim ki, ekranlara yaxın əyləşəsiz. Çünki bugün nələr olacaq bizim efirimizdə? Möhtəşəm efirimiz olacaq. Onun hər ekranda görünüşü yüzlərlə insan ekrana kilidləyir. Öz xanım yan ədası, kübarlığı və həzin səsi ilə çoxlarının qəlbində yer olan əməkdar artist Xumar Qədimova. O, sevgi qədər gözəl, pünhan üzünlü, təkrarsız və şiir kimi bir qadındır. Uzun illərdən sonra yenidən bir araya gələn Aşıqlar qrupu qonağımız olacaq. Bəli, əziz tamaşaçılarımız, biz davam edirik və növbəti qonağımı dəvət eləmək istəyərdim studiya. Amma növbəti qonağımı dəvət eləməmişdən öncə bir şeylər qeyd eləmək istəyərdim. Bu studiyada bir çox xanım sənətçilər qonaq olub. Onların həyat hekayələrini dinləmişik. Bəzən kövrəlmişik, bəzən sevinmişik yaşadıqlarına. Onların hər biri bizim üçün əziz və dəyərlidir. Amma çoxdandır yolunu gözlədiyimiz bir xanım müğənnimiz var ki, onun hər ekranda görünüşü yüzlərlə insanı ekrana kilitləyir. Sözün əsl mənasında öz xanımyanı ədası, kübarlığı və həzin səsi ilə çoxlarının qəlbində yeri olan və artıq Respublikamızın əməkdar artisti Xumar Qədimova. Buyursun studiya, Xumar xanım.
Çox sağ ol Xumar xanım, çox minnətdarım. Xoş gəlmisiniz. Buyurun, bu gözəl günləri sizədir. Sağ olun, var olun. Çox sağ olun. Maşallah, hər zaman olduğu kimi. Siz də gözəlsiniz. Eyni vaxtda deyirəm, görüşmək bu momentdə toxunmaq belə olmalıdır. Nə qəşəksiniz, maşallah. Çox sağ ol, maşallah. O sizin gözəlliyiniz, Xumar xanım. Canım mənim. Xoş gəlmisiniz, həmişə siz gələsiniz. Xoş gününüzə gələk. Təqdimatda da dedim axı, biz sizin yolu çoxdan gözləyirdik, maşallah. Nə yaxşı, bax, bayram havasıdır, həm studiyamızda, həm ölkəmizdə. Amma bir şey deyim, mən sizi sevə-sevə gəlmirdim. Bir var sevməyib ki, etmirəm. Bir də var, sevə-sevə gəlmirdim, çünki başqa işlər mane olurdu bizə. Fikirləşirdim ki, onlar mənim canlarımdır, onsuz da gedəcəm. Hə, gec olsun, gözəl güc olsun. Gec olsun, güc olsun. Yer gəlmişkən bir məqama toxunmaq istəyərdim. Xumar xanım, bir neçə gün bundan öncə dövlət başçımız sizi gözəl bir adla təltif elədi. Respublikamızın əməkdar artisti. Bu münasibətlə sizi təbrik eləmək istəyirəm. Təşəkkür edirəm. Siz bundan da gözəl adlara layiqsiz, amma doğrudan da gözlənilməz oldu məncə. Hə, sizin üçün, Xumar xanım. Həm də bir məqamı toxunmaq istəyirəm, üzr istəyirəm. Yəni, fərqli oldu. Yəni, tək sizə verildi. Burada da fərqləndiniz. Buyurun. Çox xoş oldu. O hadisə zatən xoş idi. Və o forma olmağı lap belə xoşuma gəldi. Və mən çox təşəkkür edirəm cənab prezidentimizə. Mən öz təşəkkürümdə də ürək sözlərimi dedim. Və bugün o ürək sözlərinə bir əlavəm var. Zümrüt canım, prezidentimiz tək mənim üçün xoş olan bir hadisə etmədi. Həm də məni sevənlər, ay maşallah, sevənlər nə qədər xoşbəxt oldu. Yəni, tək məni yox, məni sevənləri də xoşbəxt etdi. Nə gözəl. Doğrudur, Xumar xanım, maşallah, təbrik edirik sizi bir daha. Və Azərbaycan xalqının qəlbində çox özəl və gözəl bir yeriniz var, Xumar xanım. Canım. Bax, maşallah, bunu da qazana bilmişsiniz. Yəni, doğrudan da. Bax, bunun sirri haqqında danışacaq. Amma bu məqamda, Xumar xanım, suallar maşallah çoxdur, vaxtımız da çoxdur. Sadəcə olaraq bizim redaktorımız Mintac xanım, Mintac Əlisəvər çox maraqlı bir sujet hazırlayıb. Onun necə gözəl qələmi var. Mən xoşbəxt olaram ki, o mənim haqqımda sujet hazırlasın, amma başdan deməyək, birdən də pərt olaram, orada elə bir şey olar. Sonra məcburam, deyəm ki, yox, bəyənmirəm o xanımı. Mən inanmıram ki, bəyənməsə də sizin rəssi ilə Xumar xanım. İstəyəm ki, bir baxaq, buyurun. Bir də gəlməyəcək, gəlməyəcək mənim tətadım. Nə sənin dünyana, nə bu dünyaya. Eşq deyəndə sadəcə toxunulan eşqdən danışmıram. O mənim yanımdadır. O insandır. Mən ona toxunuram. Yox, eşq təkcə bu da deyil. Ola bilər ki, o yoxdur. Amma mən onu sevirəm. Mən sevgini sevirəm. Sevməsəm, yaşaya bilmərəm. Mən sevgini sevdiyim üçün tək olanda da eşq doluyam. Bu sözlərin sahibi əslində dediyi sözlərin özü qədər də sirli və sehirlidir. Bir mehriban baxışa, şirin sözə bəndən, bəlkə geri dönəm, bəlkə geri dönəm. O çox həzin və pakizədir. Onun haqqında gərək yalnız sevgi ilə danışasan. Dahası, bəllidir. Amma nə qədər qəribə səslənsə də, sanki sevgi qarışıq şirin əzablar, hicran və ayrılıqlar da onun simasında qorxusuz görünür. Çünki onun şərqlərində bütün yaşantılar səsə çevrilərək dilə gəlir. Yəni, o sevgi qədər gözəl, pünhan, hüzünlü, təkrarsız və şeir kimi bir qadındır. Xumar Qədimova. Xumar, bu dərdlərə O deyir ki, məndə hər şey ya var, ya da heç kökündən yoxdur. Münasibət, dostluq, eşq hamısı ya mükəmməl olmalıdır, ya da ümumiyyətlə olmamalıdır. Mənim üçün bioloji doğmalıq da önəmli deyil. Ən yad adam belə bir gün gəlib mənim doğmam ola bilər. Bu, dünən gecə ağladığını unudub, bugün xoşbəxt ola bilən qadının hissləridir. Ya da dağ boyda xoşbəxtliyin içində bircə damcı kədərdən sarsıla bilən qadın, oxuyan qadın,
oxunan qadın, ya da heç oxunmayan, hardasa şərqisi səssizliyə gömülən qadın. Danışsa, anlatsa, anlada bilsə ruhundakıları, kim bilir bəlkə bir alov parçasına dönər. Özü də yanar, sevdiklərini də yandırar. Odur ki, çox zaman susur və bəlkə də bilərəkdən susur. Çünki sonra anidən coşub hayqırması, illərlə içində qalaqlanan əzabları nəğməsinin dili ilə izhar etməsi o dərin sükutu pozmağa bəs edir. O ya var, ya da yoxdur. Birinin büzülən dodağı, birinin eyhamlı baxışı, birinin paxıllıqdan alışan gözlərinin adıdır xumar. Onu ani ya da bəsit sevinclər xumarlandırmaz, adı xumar olsa da. Onun öz olar-olmazları, öz qanunları, bir də əsiri olduğu ruhu var. O öz əsirliyində daha xoşbəxtdir. Mən son nəfəsdəyim, sən can əvəzdəyim. Mən qanın alıram, sən kam əvəzdəyim. Bəzən çox kədərli olsa da xoşbəxtdir. Çünki ruhunun azad olduğu məqamlar yaratdığı yeni şərqlərin beşiyidir. Elə isə onun əsirliyinə toxunmaq lazım deyil. Çünki bu əsirlikdən gec-tez yeni bir şərqi doğacaq. Xumar Qədimovanın şərqisi. Keçən il nə uzun, bu həsrətə necə düzün, sənlə keçən o günlərin, hər anına qurban oldum. Bu nə idi? Baxlar, bu nə idi? Ay aman Allah, maşallah. Gözəl Azərbaycan, yaşasın, var olsun ki, nə xoşbəxtdir ki, belə gözəl qələmi olan, rəyi olan xanımlarımız var. Və nə xoşbəxt mənə ki, məni düzgün təhlil eləyən, düzgün təqdim eləyən, olduğum kimi deyən, nə xoşbəxt, var olasınız. Vallah, sözüm yoxdur. Kədərlənmək nədir? Özümü saxlayıram ki, ağlamayım, nə bilim. Heç kəs Xumar xanım göz yaşlarını görməsin. O dedi, axı, mən ən kədərli olanda da çalışıram, belə dayanım, dik dayanım. Mən ağlayam artıq. Mənə də bir şey lazımdır, o da ağla. Bu nə idi, ay Allah. Sağ olsun bizim İntaç xanım, doğrudan da çox gözəl mən olmuşam birliklərdə, bunu mən mütləq deməliyəm. Mənim üçün süjetlər yığılıb, mən baxmışam, xoşum gəlib. Biraz çox belə deyək, çox bilmiş olmaq da bir şey deyil. Qüsur tapa bilirəm, yox axı, bu belə deyil, bu cür olsa olmalıydı. Ona görə yox ki, məni tərif eləsin, olanımı düzgün desin. Hə, amma bundan olmamışdı. Və həmişə deyirəm, məni təqdim eləyəndə olanımı deyin, o yetər. Ora başqa əlavələr, o saxta bəzənmiş xoşum gəlmir. Yəni bəyəndiniz, çox şad olduq. Və bir məqamı toxunmaq istəyərdim ki, doğrudan hamımız həm kədərləndik, həm sevindik sizə görə. Amma burada çox yaxın bir insanınız var, hər zaman sizin yanınızda olan bacınız. Bacınız heç ağlayır orada. Heç göz yaşlarını saxlaya bilmədi. Ağlayır orada. Amma göz yaşları sevincdən olsun. Çünki doğrudan da çox gözəl, həm qarşıda bayram gəlir, həm gözəl adan təltif olunmuşsunuz. İnşallah xalq arasində olasınız, Xumar xanım. Var olun. İnşallah, tezlik olacaq. Xumar xanım, əlbəttə bizim studiyamıza gələn gözəl xanımlarımız, həyatlarını uğur qazanmış insanlar hər zaman keçmişinə danışırlar, uğurlarından danışırlar. Amma biz istəyərdik ki, bugün o keçmişə qayıtmadan Xumar xanımı tanıyaq. Biraz o dünyasına yaxın olaq. Valla, Zümrüt xanım, bir şey deyim. Xumar xanımı tanımaq üçün hamı o süjətə baxsın. Yəni, o süjət yetdi. Bax, tam səmimi deyirəm, tam səmimi. Amma yenə də istədiyiniz suallara cavab verə bilərəm. Amma o süjət elə xumardır da, vəssalam. Qoy hamı, qoy deyirəm, qoy mənim sevənlər, bizim xalqımız, mənim tanımaq istəyən o süjətə baxsın, o xumardır, vəssalam. Bəli. Xumar xanım, siz fərqlisiniz. Bax, bu istisnadır.
Elə deyilmi? Müsahibələrinizin birində demişsiniz ki, iç dünyam məni başqalardan həmişə bir adım kənarda saxlayır. Uşaqlıqda mı belə məsafəli olmuş insanlar? Hə, tək oynayırdım uşaq vaxtı. Niyə? Nə bilim, bir obraz var idi, bir eybəcər də adı var. Ümumiyyətlə, həyatda elə qadın adı yoxdur. Mən demərəm onu, ayıbdır deyərəm. Ümumiyyətlə, elə söz yoxdur. Mən ona ad da qoymuşdum, təsəvvürümdə ondan dostluq eləyirdim. Və o məndən böyük idi yaşda. Biz ondan oynayırdıq bir yerdə, dostluq eləyirdik. Uşaqlar hamısı həyatda tutaq ki, yığılırdılar. Mən daha çox ondan oynayırdım. Amma yenə də uşaqlarsız da mümkün deyil idi. Çox zəif olmuşam xarakter. Hətta qonşumuzda bir qız var idi, o çox küsəyən idi. Dəqiqə başı küsürdü, lap elə öz bacımı götürün, mənim sevinç bacım var, məndən böyük. O mənə belə bir söz var, biz deyirik, qan uddurub mənə. Necə qan uddurub? Çox belə məni döyürdü tez-tez də, o özdə belə köküydü çox, hə. Mən də arıqcılıq, cılız bir şey, mən ondan qorxurdum. Mənim səhvim olmurdu, o məni döyürdü və görün nə qədər qəddar idi ki, mənə deyirdi ki, mən onsuz qala bilmirdim. Əslində o günahkar da məni döyüb, mən ondan küsməliyəm. Mən onsuz qala bilmirdim, qeyb deyirdim, belə əlimi tuturam, gəl barışaq da belə tuturam. O da deyir, yox, məndən üzr istə, sonra səndən barışım. Amma əslində günahkar o da. Mən yenə də ondan üzr istəyirdim, amma heç nə eləməmişəm üzr istəyirəm. Çox, valla. Yəni, sevəndə zəif oluram. Sevərkən fərqi yoxdur, dostumu, yardımı. Bütün insanlar yad olsun, mən əgər hörmət eləyirəmsə, hörmətim varsa orada qüruru unuduram, mən onu çox zəif oluram, çox. Heç kim olmadığı kimi bəlkə də. Yəni ki, birinci bağışlaya bilirsiniz, yəni barışa bilirsiniz, insanlar bağışlaya bilirsiniz. Sevdiyiniz insanları. Təbii, bəli. Amma ən çox da sevdiyimdən küsə bilirəm. Yəni, başqası məni lap nə də desə arxada, heç vecmə də deyil. Heç elə bilə işitmirəm onu. Hətta kimsə nəsə tutaq ki, matanım deyir ki, xəbərin varmı? Filan kəs qara piyar eləyir səni. Belə eləyib, belə eləyib. Deyirəm, başqa söhbət elə, ay, nə qəşəngdir o şəkər bura, bir ondan çay içərdik. Ya, onu barədə istəmirəm. Çirkab, bizi gözə Gözəlliyə çirkab niyə qataq ki? Yəni, mənim üçün maraqsızdır. Amma sevdiyim adamla, oy-oy-oy, necə onu mən çətin keçirdirəm? Çətin keçirdirəm. Heç qəbul edə bilmirəm. Amma bağışlasam da, onu da bilmirəm. Bağışlayıram, amma onu da bilmirəm. Əziyyət çəkirəm. Xanımların əksəriyyəti onu da bilmirəm. Deyirik ki, dildə deyirik ki, unutmuşam. Yox, yox, mümkün deyil. Mümkün deyil, amma... Bizim o təsəvvürlərimiz, o yozmaqlarımız... Qaydı gəlməyimiz. Əl çəkmir, bizi izləyir, mümkün deyil. Unutmaq istəsən də, məsələn, bunu gördün, ay, nə gözəldir. Birdən burada da bir nəsə bir şey, aha, bu belədir ki, belədir. O da ən çox, məncə çox həssas qadınlar belədir. Qadın var ki, mən tanıyıram, onu görmür, xoşbəxt ola bilir. Nə bəxt də ver ona. Amma mən gördüyüm üçün başımın bəlasıdır ona görə. Çox heyif ki, bəzən elə olur. Bir dəfə biri pisliyə ilə bütün keçmiş yada düşəcəm, mənə də hərdən elə olur. Həzən yadasam, yox, sən bunu belə elədim. Oldu, keçdi. Yox. Ona qədər həmçə əzizləmək lazımdır. Axı, sevdiyin mükəmməl olmalıdır. Axı, sən ona güvənirsən. Bəs güvənsiz insan necə yaşaya bilər? O sənin ümidindir, güvəncindir, o sənin simulundur. Və o da xəyanətkar olarsa, nədir o yaşam? Heç olmasın. Olmu, Xumar xanım, güvəndiyiniz insan, bax, elə sizi incidir. Olub, olub xəyanət, bəli, görmüşəm. Bəs bağışladınız mı o xəyanət? Yox. Yox. Bitti. Bitti. Həmən. Heç cürü qəlbinizi ala bilməz. Mümkün deyil. Mümkün deyil. Hə, o anda nə də olsa, ən qiymətli hədiyədə, ən qiymətli, nə bilim, sözdə, jest, nə olur olsun, mümkün deyil. Zaman keçəndən sonra bəlkə. Yox, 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 heç cür, heç cür. Heç cür. Bitir, bitir. Xumar xanım, davam eləyəcək. Ana, olar ağacdakı evci özüm çıxım? Ata, olar balaca təkəllərsiz sürüm? Bəzən hə demək, elə də asan olmur. Amma bizim dəstəyimiz uşaqları daha əmin edir. Rastişka onların sümüklərini möhkəmləndirir. Çünki o, 2 stəkan süddən daha çox kalsiyuma və həm də D vitamininə malikdir. Möhkəm sümüklərə və xoşbəxt uşaqlığa hə deyin. Rastişka ilə birgə.
Yalnız Trix'in bütün sol çubuklarının yaxşıca xırçıldadığına əmin olduqdan sonra onların üzərinə karamel və şokolad süzür. Biz qonşu fabrikdə olmuşuq. Orada da Trix'in sağ çubuğu elə bu cür hazırlanır. Burada isə karamel müntəzəm qarışdırılır ki... Elə Trix'in sağ çubuğunda da belədir. Twix, hər ikisinin dadına bax və kimin tərəfində olduğunu seç. Twix al və hədiyələr qazan. Əsas mükafat Şri Lankaya səyahət. Kimdir? Siz burada nə inirsiz? Prostakvaşına məhsulları tam təbii süddən hazırladır. Ona görə də yoxluyuruq. Əla. Tam təbii. Həm də 5 keyfiyyət zəmanəti ilə. Prostakvaşinadan Novruz təbrikləri. Bayramınız mübarək. Mən sevgi üçün hər şeyə hazıram. Ah, onun üçün hər şeyə hazıram. Bircə buna yox. Buna da. Dayan, yox. Bir də danışmamışdır. M&M's. Dems. Mənə görə o... Öz tarazlığımı tapmağımdır. Mənə görə o, diqqətimi cəmləməyimdir. Mənə görə o, zehni və fiziki harmoniyadır. Bu hissi təsvir etməyin yolları müxtəlifdir. Aktivia üçün isə o, ahəng ilə yaşamaqdır. Aktiviada 4 milyard aktirigulyariz bifidobakteriya və qayğı ilə seçilmiş ingredientlər var. Aktivia, ahəng ilə yaşa. Can, sən acanda özündə olmursan. Al bir Snickers-yə. Qızardılmış yer fındığı, karamel və nuqa, üzərindən südlü şokolad. Yaxşısan? Yaxşıyam. Acılıq güc gələndə sən o sən deyilsən. Dayanma, Snickers-lə. 17 mart, Bakının ən gözəl məkanı. Elektra evin solda. Dünyaca məşhur Aksent. Yenidən sizlərlə. Gecədə sizi bol eləncələr gözləyir. Konsertin aparıcısı mən Nanə Ağmalıyeva. Gecənin qonaqları Samrina, Eşad Xose, Dado, MC Xose Bernardo, Diki Qafqaz Rex Qrupu və DJ Roşka. İnformasiya dəstəyi ARBTV. Novruz əhval rüyəsini bizimlə yaşayın. Biletləri şəhər mərkəzi kassalarından, asan xidmət mərkəzlərindən əldə edə bilərsiniz. Biletlərin qiyməti cəmi 20 manat. Telefon 050-706-40-40. Təşkilatçı Samir Xattab. Biz həmişə verilişimizə qonaq gəlinə soruşuruq ya da ki, araşdırırıq ki, kimlərdə müsahibə alaq, kimlər o haqda danışsın sizin haqqınızda. Siz bildirdiniz ki, mən istəmirəm ki, heç kəs mənim haqqımda danışsın. Yəni, istəmədiniz. O formatı xoşlamıram. Bəli, amma biz istədik ki, biz istədik sürpriz eləyək və müsahibələrimiz olacaq bir neçə. Amma birini istəyərdim ki, təqdim eləyəsə. Buyurun, görək kimdir. Xumar xanımın mahnılarında sözlər o qədər insanın içindən xəbər verir. Duyğularını oyadır ki, mən deyim, məsəl üçün bizim xalq artistimiz Rasim Balayevlə, sonra xalq artisti Samir Cəfərovla bir layihəsi var. O da mənim çox qəlbimdən xəbər verən bir gözəl bir mahnıdır. Sonra Mikail Mirzənin sözlərinə yazdığı gözəl bir mahnı var, Döz. O mahnı da mən tez-tez, yəni əhvalım biraz... Körlananda, əhvalımı biraz, necə deyərlər, çətin anlarımda o mahnını hərdən dinləyirəm ki, haqqın əlindən tut və birazca da döz. Yəni, belə bilirsiniz, insanı duyğulandıran, insanın duyğularından xəbər verən sözlər ifa edir, musiqi dilinə salır. Baxın, türk mahnılarını oxuyur, amma... Bəzən türk müğənnilərinin özündən belə gözəl səslənir. Nədən? Ona görə ki, o sözləri özünün içindən keçirir, özünün daxilindən keçirir, özü o sözlərlə yaşayır. Bir, mən deyim, Xumar xanımın mahnılarında, ifa etdiyi mahnıların hər birisində bir obraz var, hər birisində bir xarakter var, hər birisində bir sevgi niskili, yaşayan insanın obrazı var
və o bu niskili o qədər əzizliyə əzizliyə təqdim edir ki, istər istəməz ona şərik olursan, istər istəməz onun duyğularına şərik olursan. Bəli. Əməkdar İnsaniyyət xadimi Əli Qismətullahın fikirləri idi. Ay, çox dəyər verdiyim, çox hörmət etdiyim və siz çox sağ olun ki, mən o sözləri mənim haqqımda dediklərini indi eşidirəm. Yəni, bunlar mənə deməyib. Çox maraqlıdır. Bax, əsil elədir. Bax, elə gözəldir. Adam olur, bir də görsən, görüşürsən, ay, sən nələr demir? Ay, xumar, sən filansan, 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 filansan. Amma ortaya çıxanda, xumar adı gələndə başqa söhbət eləyir. Amma bu adam bu sözləri mənə deməyib. Gör, necə mənə xoş oldu ki, mənə demədiyi sözləri orada dedi və mənim ürəyimdən xəbər verdi. Orada bir söz dedi, dedi ki, o insanın düşündüyünü dedi, deyir. Bəli, mən hər dəfə deyirəm ki, mən oxuyanda elə bir nəğmə oxumaq istəyirəm ki, dinləyən desin ki, ay, dilimin ucundakını dedi, yaşadığımı dedi. Yoxsa yalandan, hə, nə dedi? Heç nə demədi, belə olmasın. Sonra döz, döz mahnısıyla nə qədər insanlar olub ki, deyir, mən həyata qayıtdım, xəstə idim, birazca da döz, dözdüm, həyata qayıtdım, dözdüm, yarıma qovuşdum, dözdüm, xoşbəxt oldum. Belə. Bəli. Xumar xanım, sizin ifanızda olan mahnılarda hər kəs özünü tapır, yəni. Doğru. Hər kəsin Xumar xanım ifasında olan mahnıların hərəsinin öz ünvanı var, doğrudan deyilədi. Xumar xanım, davam edəcəyik və Əli Qismət müəllimin sualı da var sizə. Gəlin, baxın, görün, nə sual verir. Buyurun. Xumar xanımın son mahnılarından birini, yəni 2017-ci ilin mahnılarından birini dinlədim. Orada belə bir bayatılardandır və orada belə bir misra var. Mən ləbin susuzuyam. Axar çaylar neyləsin? Bilirsiniz, çoxlu sayda bayatılarımız var, laylalarımız var. Amma Xumar xanımdan soruşmaq istərdim. Bax, bu misraları ona kim təqdim eləyib? Buyurun, Xumar xanım. Ümumiyyətlə, bu, mən ləbin susuzuyam, mən adını da özüm qoydum belə, mən ləbin, yəni maraqlıdır, ləbin susuzuyam, bu nə deməkdir? Bu, məcazi mənada, bu, aşiqlik deməkdir. Yəni, susuzuyam, yəni mən eşq susuzuyam, mən yar susuzuyam deməkdir. Mən ləbin susuzuyam, neynəsin çaylar mənə? Hətta mən istədim orada deyəm ki, özüm düzəliş verim, dedim, bəlkə ləbin deməyim, sonra birdən başqa cür məna verərlər, amma mən sizə dedim də, o nə mənada deyilmiş ifadədir. Mən hətta istədim, onu dəyişəm, deyəm ki, mən dəniz susuzuyam, neynəsin çaylar mənə? O da necə gözəl səslənir, dəniz susuzuyam, neynəsin çaylar? Yəni ki, mən o qədər, o Hidayət Orucuğun bir dənə, mən oxumuşam o şeiri, bir şeiri var orada deyir ki, aqilin dərdinə, nadanın dərdinə bir parça su bəsdir, aqilin dərdini çaylara deyin. Yəni, mən o mənada ki, dəniz susuzuyam, neynəsin çaylar? Çaylar mənə, amma sonra fikirləşdim, qoy olsun, ləbin susuyam, olsun, neynəsin çaylar mənə. Onu da istəyəsindən gözəl verir. Olar mı? Gəlsin bəlkə. Əzizim, anım, demərəm
demərəm, can versəm ay demərəm, ay demərəm. Hüsnü dururken gözəlim, gözəlim, ay mən ay demərəm. Sözüm sana, sözüm sana. Işıklı ulduz kimi, ulduz kimi düşüptür gözüm sana, gözüm sana. Azizim aylar mene, aylar mene. Xumar xanım, çox minnətdaram. Maşallah, nə qəşəng keçir. Can, çox sağ olun. Vallahi. Xumar xanım, ifa elədiniz hər bir mahnı doğrudan insanı düşündürür. Bax, mən siz ifa edirik, o qədər şeyləri, o qədər haralara getmədim, fikirləşdim. Doğrudan da uğurlarınızdan biri də ondadır ki, doğrudan sizin ifa elədiniz bütün mahnılar, bir de əsərləriniz doğrudan insanları düşündürür. Xumar xanım, siz bir çay için və bizim bir müsahibəmiz də var. Gəlin bir bərabər izləyə görək ki, fikir bildirirsiniz haqqınızda. Buyurun. Mənim özüm, məsələn, Xumar xanımla belə dostluq münasibətlərimiz vardı. Şeirlərimi vermişdim ona. Mən heç məsələn düşünürdüm ki, hansı şeirlərə təxminən Xumar xanım mahnı oxuya biləcək. Mən indi o bəstəçiliyin incəliklərinə bələd olmadığından daha standart bir şeirləri düşünürdüm. Amma mənim o bir də gəlməyəcək adlı şeirim Xumar Qədimovanın çox xoşuna gəldi və ona mənə bildirəndə ki, ona mahnı bəstələyirəm. Mən xeyli təəccübləndim, çünki o mahnı o sözlər mənim düşündüyümə görə mahnıya o qədər yatacaq sözlər deyildi. Məsələn, oradakı o şeirlərdəki qafiyə, heca fərqliliyi mən fikirləşirdim ki, bu musiqiyə yatmaz. Amma Xumar xanım onu o qədər içdən və ürəkdən oxudu ki, insanların xüsusən də mənə çox zövq verici, xeyli qadınlar iddia edir ki, bu şeir elə bu mahnı elə mənə yazılıbdır. Bu mənada Xumar xanıma da təşəkkür edirəm. O çox bir xarizması var, istedadlıdır, səsi qeyri-adidir, enerjisi, ruhu var. Eyni zamanda Xumar xanımı mən gözəl bir dost bilirəm, mərd bir dost bilirəm. Mən hesab edirəm ki, kişilərin arasında belə mərd insanlar az-az olur ki, Xumar xanım qadın olaraq çox mərd bir insandır.
və onun bütün o fərqliliyi, məsələn, biraz bəzilərinə həddən artıq məsələn görənən nazı, şivəsi, qəmzəsi, diksiyası. Bunların hamısı birlikdə Xumar xanıma yaraşıq verir. Çoxdan görmürdüm Rəşad Məcidi. Maşallah, çox cavan nasıb. Lap belə. Maşallah. Allah qorusun. Çox dəyərli bir insandır mənim üçün. Bəli, mən onun gözəl bir şeirinə müraciət eləmişəm. Bir də bu yaxınlarda bir neçə mahnı şeirlərinə bacım, özü, mən də aşiqəm, bacım lap çox aşiqdir, qıskanacağam. Orada elə bil mənəm də, elə bil mən vəsf olunmuşam. Onu nəğməyə çevirəcəm, oxuyacam. Çox sağ olsun, var olsun Rəşad bəy. Qadın bayaq deyir ki, mən heç inanmazdım ki, məhz o sözlər. Bu birinci deyilən söz deyil. Mən Almaz İldırımın Allahım, mən nə üçün şair doğuldum? Onun belə bir gözəl sözləri var. Mən ona musiqi bəstələdim. Onun gecəsi keçirilirdi. Mənə müraciət elədilər ki, Bəhram Osmanov orada rejissor idi, Əli Qismət müəllim. Bunlar mənə müraciət elədi ki, Xumar, sən hansı şeirini eləyə bilərsən? Və götürdüm kitabı, məhz bu şeiri mən seçdim. Bəhram müəllim deyirdi ki, mən düşünmürdüm ki, bu çətin bir mövzudur. Məhz Allahım, mən nə üçün şair doğuldum? Yəni, ağlımdan da keçmirdi. Sonra Sona xanımın, Sona xanım Vəliyevanın o sərbəst vəzindədir, şükür ki, ölməmişəm. Elə belə bu dünyadan getmişəm, bayaq da sözətdə var idi. Onu da biraz, Sona xanımda münasibəti belə oldu ki, məhz o şeir biraz çətin idi, belə qoy özümdən deyim. Çətin idi, əzətli oldu, amma oldu. Sonra yenə Hidayət müəllimin şeirinə, Hidayət müəllim Orucov, mən onun çoxdan oxumuşdum, təzə sənətə gəlmişdim, mənə xoşbəxt deyənlər də az deyil, bilən yoxdur, bağrım başı yaradı. Mən onu oxuyanda, Hidayət müəllim, o da mətəl qalmışdı ki, mən heç o şeir deyir, ağlıma gəlməzdi ki, onu oxuyarsınız. Başqa deyir, şeirlər tutmuşdum ki, orada nə bilim, məhəbbət mövzu, başqa. Deyir, dedim, yəqin onlar, aman Allah deyir, bu mənim üçün böyük hədiyə oldu ki, məhz bu şeir. Xumar xanım, deyilə başa düşdüm ki, siz ən çətinlərinə, yəqin ki, ən çətinlərinə yəqin ki, çünki yəqin onda da fərqliliyinizdir və ona görə də belə uğurlanır. Amma Rəşad Məcidin fikirlərinin davamı da var. Gəlin, bir izləyək, görək. Xumar Qədimova Azərbaycanda xeyli pərəstişkarları var. Və təkcə bizdə deyil, İranda, mən 2014-cü ildə deməli, İranda olarkən, orada bizim azərbaycanlılar arasında Xumar Qədimovanın nə qədər heyranlarının olduğunu gördüm. Onun səsi hər halda qeyri-adi bir səsdir, insanın ruhunu tərpədən bir səsdir və Xumar Qədimova içdən, ürəkdən oxuyur. Xumar Qədimova özü də, məsələn, müsahibələrində filan tez deyir ki, hər hansı bir mahnının sözləri, əgər məni tərpətmirsə, mənə təsir etmirsə, mən onu oxuya bilmirəm. Doğrudan da elədir. Biz indi tez-tez gileylənirik Azərbaycanda müğənnilərin oxuduqları mahnıların sözlərinin bəsitliyindən. Bu, Xumar Qədimovada rast gəlinmir. Xumar Qədimova Azərbaycan klassik poeziyasından üzvbəri ancaq belə səviyyəli, təsdiq olunmuş şairlərin sözlərinə mahnılar oxuyur. O sözlər ki, artıq dəyər qazanmış sözlərdir. O sözlər həm də Xumar xanımın özünün ruhundan, süzgəcindən keçərək gözəl bir nəğməyə çevirir. Və öz də içdən oxuduğuna görə, bütün ruhu ilə oxuduğuna, qarışdığına görə Xumar xanımın mahnıları o cür təsirli alınır. Bəli. Fikirlərin davamı idi, Rəşad müəllim. Təşəkkür edirəm, çox sağ olun. Çox sağ olsun, Rəşad bəy. Var olsun. Sual var mı? Sualı yoxdur, Rəşad müəllim. Yoxdur. Amma sual xoşunuza gəlir. Var. Yox, əksinə həyəcanlarım. Çünki onlar söz adamlarıdır. Yox, var. Adam qorxur. Onlar elə bir söz deyərlər adama ki, oy, qalarsan belə. Var, var. Xumar xanım var. Gəlin, baxaq görək. Buyurun. Xumar xanımın növbəti mahnısı nə olacaq, kimin sözlərlə yazdığı və hansı bir mahnı olacaq, bu mənim üçün maraqlıdır. Çünki Xumar xanım həmişə susur, susur və qəfildən görsən
bir yeni, çox təsirli bir mahnı ilə, təsirli bir layihə ilə ortaya gəlir. Buyurun. Elə bil hiss eləyib ki, növbəti nəğmə gəlir onun sözlərinə. Deməli, mənim növbəti olacaq Allah qoysa. Deməli, sırada amma nə var onu deyim, növbə iləndir bunlar. Matanım, bəlkə sirri açım. Zümrüt xanıma o sirri açmamaq olmaz. Buyurun, əzim. O süjet gedən kanalda o sirri açmamaq olmaz. Burada deyirəm, ilk dəfə heç biri də deməmişəm. Amma əslində deməməliyəm, amma deyəcəm. Çünki Rəşad bəy də sual verdi, mən deməliyəm. Növbəti mahnı ola bilər ki, o birinci olmaz, başqa bir nəğmə olar, sonra o olacaq. Amma mən bir möhtəşəm bir əsər üzərində işləyirəm. Hamınızın rəyinizdən xəbər verəcək. Hamınızın deyəndə söhbət duyan insanlardan gedir. Böyük Şəhriyarın, deməli, Şah Şəhriyarın gözəl bir şeiri var, Yar Qasidi. Sən yarımın qasidisən, əyləş, sənə çay demişəm. Xəyalını göndəribdi, bəs ki, mən ah, vay demişəm. Ah, gecələr yatmamışam, mən sənə lay, lay demişəm. Sən yatalı ulduzlara, mən gözü, ulduzları mən gözümə say demişəm. Ah, demişəm, vay demişəm. Gah toyunu yada salıb, mən dəli, nay, nay demişəm. Oy, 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 oy. Çox möhtəşəm söyləyəm. Bunu mən necə işləyəcəm, ya Rəbbim, izin ver. Allahın izni ilə mən bu Yar Qasidini möhtəşəm bir əsər ortaya çıxacaq. Və bu da mənim növbəti bir, belə deyək, sübutum olacaq. İnşallah, Xumar xanım, maşallah sizə artıq sizə açdım eləmişsiniz. İnşallah, çox sağ olun ki, məhz bizə və tamaşaçılarımıza, dəyərli tamaşaçılarımıza gözəl məlumatı verdiniz. Amma biz hamımız sizdən 2017-ci ilin hiti Bədənim sən istəyirik. Gəhadi bir nöqtəm, yəni ürəyim. Aha. Nə gözəl sözdür, Nəriman Həsənzadənin. Gəhadi bir nöqtəm, gəh bədənim, bədənimsən. Yəni, bir sağ bədən tabidir. Gəh bütöv bir dünyam, olan ürəyim. Ey mənim əlimdən, ölən ürəyim. Valla, ürəyimiz o qədər incidirik ki, valla, o qədər incidirik ki, mən deyirəm, mənim ürəyim əlimdən öləcək. Həmzə baxır oradan, bayaqdan. Mən Həmzəni necə çox istəyirəm, necə istedadlı, maşallah, ürəkli oğlandı, zövqlü oğlandı. Hamınızı çox sevirəm, hamınızı. Çox sağ ol. Vergi ödəyicilərinin nəzərinə, vergi borclarının tənzimlənməsi ilə bağlı qanuna əsasən, 2017-ci il yanvarın 1 vəziyyətinə olan faizlər üzrə borclar tam silinir. Vergi məcəlləsinin 58.7-ci maddəsinə əsasən tətbiq olunmuş maliyyə sanksiyaları tam silinir. Digər maliyyə sanksiyaları üzrə yanvar-fevral aylarında 50% ödənilərsə, qalan 50%-i, yanvar-fevral-mart aylarında 70% ödənilərsə, qalan 30% silinir. Maliyyə sanksiyalarının məbləğini 143-490 büdcə təsnifatı kodu üzrə ödəməyiniz xahiş olunur. Azərbaycan Respublikası Vergilər Nazirliyi. Birlikdə ödəyək, birlikdə güclənək. Sağlamlıq olmadıqca xoşbəxtlik də olmaz. Ürək dayandıqda beyin qabığında hansı proseslər gedir? Klinika ölüm nədir? Tənəffüs dayandıqdan 2-3 dəqiqə ərzində beyin qabığı məhv olur. Mütəxəssislərdən inanılmaz faktlar. Bəslərimizdə yaranan dəyişiklik nevroloji problemlərdən xəbər verirmi? Bunların hamısından yaşama gözəldir danışacağıq bərabər. Belə baxıram, Allah bacımı həmişə sevindirsin, güldürsün. Bax, belə baxıram, oxuya-oxuya.
Bayaq danışırdıq, süzet gedirdi, gözündən yaş gedirdi. İndi oxuyuram, şənlənirəm, orada oynayır, rəqs eləyir. Bu, o deməkdir ki, bu onun mənlə dostluğundan xəbər verir. O mənə sevgisindən. Amma indi belələri çox azdır. Mən onu özümə dost hesab eləyirəm. Bacıdan, anadan, insana yaxın heç kəs ola bilməz. Qardaş öz ailədən, doğrudan deyilədi. Sadəcə mənim bu səhvimdir. Zümrüt, mənim bir dostum var, psixolog dostum. Mənə deyir ki, həmişə belə. Deyir ki, sənin ən pis xüsusiyyətin bilsən nədir, deyir. O səni həyatda ağrıdacaq. Həmişə deyirdi, illər qabaq. Mən illərdir ondan görüşürəm, söhbət, arada ehtiyac olur psixologla söhbət edirsən. O mənə deyirdi ki, sənin ən minus cəhətin, səhifin odur ki, deyir, mənfi cəhətin. Sən qarşındakını istəyirsən ki, o mükəmməl olsun, istədiyin kim olsun. O da deyir, yaxşı şey deyil. Hərdən belə mənə zarafatla deyirdi ki, ay balam, bəsdir də, Cəmal sən geçsin, məhkəməyə versin. Sən zorla istəyirsən, o sən istədiyin ki, o mümkün deyil. Heyif, mən səhvimdir ki, mən xoşlayıram ki, yad da o cür olsun bacım kimi. Nə olar, amma ola bilər, Zümrüt xanım, valla olmaq olar. İstəsək, hər kəs ola bilər. Onun üçün bioloji tərəf, bayaq gözəl xanımımız süjet yığanda necə demişdi ki, mənim üçün doğmalıq bioloji tərəf vacib deyil. Sevirəmsə, sevirəm. Nə olsun ki, yaddır. Doğmamdan da çox sevərəm. Maşallah, hər zaman biz efirlərdə sizi görmək istəyirik. Amma Xumar xanım bir ara efirlərə gəlir, sonra efirlərdən uzaqlaşır. Bir müddət olmur Xumar xanım. Xumar xanım, bu nə ilə bağlıdır ruhunuz? Uzaqlarda olur, harası aparır sizi. Bax, onun da cavabını Mintac xanım veribdir. Bax, görürsünüz, bütün sualların cavabı verib. Möcüzə xanımdır, maşallah. Qələmi var olsun. Onun bir xanım da var, Rəhilə Sultan qızı. Onun da çox gözəl qələmi var. Onlar, mən səhv eləmirəmsə, dəqiq bilmirəm. Məncə, onlar çox yaxın rəfiqədirlər. Mən onları oxumuşam, onların yazılarını, işlərini. Bizim ehtiyacımız var, sualına cavab verəcəm. Bizim ehtiyacımız var belə qələmi olan insanlar, düzgün jurnalistlərə. Valla, mənim şəxsən ehtiyacım var. Mən çəkiləndə yeni bir nəsə axtarıram. Bax, bayaq dedim, yar qasidir. O cür işi işləmək üçün, Şah Şəhriyardan, o cürət istəyirək, o işi ortaya çıxartmaq. Mən necə ortalıqda ola-ola onu yarada bilərəm? Mümkün deyil. Ona görə kənara çəkilmək və o özümüzün dünyamızda daha rahatdır. Daha, yəni, maneçilik yoxdur, bir şeytan nəfəsi, şeytan əli, belə deyək, şeytan deyirəm, yəqin anlaşıldı. Uzaq olanda o daha rahat olur hər barədə, amma eyni zamanda insanların içində, sevdiklərimin içində onlarsız olmaz, onlar mümkün deyil. Eyni zamanda yanımdadılar və mən də onların yanımdayam. Xumar xanım, yenə də davam eləyəcək, amma hal-hazır bir müsahibəmiz də var. İstəyərdim ki, bir onu da izləyək, ondan sonra isə qaydaraq studiyamıza. Buyurun. Təsəvvür edin ki, birdən-birə böyük bir seçim imkanı yaranır və çoxdur müğənnilərin sayı. Sən kimisə sevirsən, kimsə daha çox sevilir. Bunun səbəbləri nədir? Yəqin bu... Hamıya verilmir də o sevilmək, oxuduğun hər bir şeyin çox populyar olmağı, hit olmağı. Məsələn, kumarda bu belədir. Kumar nə oxusa, mütləq populyar olur, mütləq hit olur. O oxuduğu mətnləri çox dərindən anlayır, çox mütaliəli xanımdır kumar. Çox istedadlı adamdır və o səhnədə də o musiqi, oxuduğu mətnə, musiqiyə uyğun da hərəkətləri var. Yəni, nazlı, işvəli... Yəni, bunların hamısının birlikdəliyidir müğənni əslində. Yəni, səhnədə necə davranırsan, oradan öz tamaşaçılarına necə baxırsan, oradan o ötürdüyün sevgi, Xumarın elə böyük ürəyi var ki, bəzən düzgün anlaşılmır, bəzən deyirlər, mən onu özümə də aid edirəm. İnsanlar kənardan baxıb, insanın qiymətləndirə bilmirlər. Amma o zaman ki, o danışır, yazır və yaxud da oxuyur, öz sənətini göstərir, onda daha yaxşı tanıda bilir özünü. Bu, çox istedadlı adamlara aiddir də. Xumar da elədir. Yəni, onun o ürəyi, ürəyinin o bütün sevgisini öz tamaşaçısına verməyi, dinləyicisinə verməyi, o da onu sevdirən.
Bəli, əməkdar jurnalist, yazıcı, publisist Yaradə Tuncayın fikirləri idi. Buyurun. Ruhumun qadını. Bir neçə qadınlar var, onlar mənim ruhumun qadınıdır. Onun biri də İradə Tuncaydı. Onu da çox oxuyuram. Sarı Odalar, Yol romanını. Bəlkə, nə bilim, bir 4-5 dəfə oxumuşam. Bacım deyir, sənin başına hava gəlib, bir şey nə qədər oxuyursan, mən nə qədər zövq alıram. Zümrüt xanım, mən onu oxuyuram, özü də daha çox gecələr. Bacım yatır da, məsələn. Mən necə hündürdən gülürəm, orada elə anlar olur. Və sakit-sakit ağlayıram. Bayaq dediyimiz var idi, nəğmə ilə söz demək. Dedim ki, elə bir xoşlayıram ki, dinləyicinin dilinin ucundakını, bəli, o da yazısında insanların dilinin ucundakını deyir. Mükəmməllik budur, gözəllik budur. Nə xoşbəxt mənə ki, belə bir gözəl insanlar mənim haqqımda danışdılar, ürək sözlərini bölüşdülər. Çox dəyərli Məmməd Araz və İradə Tuncay. Başqa necə ola bilər? Amma bir şey deyim, maraqlıdır. Buyurun. O qədər onu çox sevirəm ki, bir gün bir kanalda Agil Abbas da, çox böyük hörmətim var Agil Abbasa. Deməli, bir gün Agil Abbas bir kanalda qonağıq ikimiz. Mən də bunu o qədər çox sevirdim İradə xanımı da. Deyirdim, ay Allah, həmişə məndə bu xüsusiyyət var. Bir adamı çox sevəndə onun kişidirsə qadınını, qadındırsa onun həyat yoldaşını bilmək istəyirəm. O ona yaraşır mı görəsən? Həmişə, deməli, bir kanaldayıq. Orada mövzu qısqançlıqdır. Və Agilə Abbas oturub və mən oturmuşam. Aparıcı sual verdi ki, Xumar xanım, siz qısqançsınız. Mən dedim ki, mən o qədər qısqancam. İyi, baxdım Agil Abbasa, istədim deyəm ki, mən o qədər qısqancam ki, hətta İradə Tuncayı Agil Abbasa qısqanırdım, vaxt var idi. Sonra Agil Abbası kəşf eləyəndən sonra araşdırdım, maraqlandım. Ürəyim rahat oldu ki, yox, o da çox dərin bir insandı. Onun yazılarını oxudum, romanını oxudum. Çox ləzzət elədi və rahatladım ondan sonra. Xumar xanım, gözə bir ifa istəyək mi sizdən? İstəyin. Bəlkə Məmməd Araz oxuyum Niyaməddin Musayevin. Onu da buradan bayramını təbrik edirəm. Niyaməddin Musayev, dünya sənin, dünya mənim, dünya heç birimizin. Heç birimizin. Buyurun.